Şirvan. Sabirabadrayım, Aksbəkəli. Vəziyyətim, xahişim budur ki, Təhiyyə Nazirindən, dövlət başçısından, onun xanımından məni bu boş yerə sarkıcələk. Mən imkansız ailəyəm, mən dolanmağa çətinlik çəkirəm. Mən 133 ma sosial yardımdan asılı olan adamam və mən yəni ki dolaşacağım çox acınacaqlı vəziyyətdədir. Sabirabad rayon xəstəxanasına göndəriş verirlər, göndərirlər Bakıya, Respublika Klinik xəstəxanasına, ginekologiya institutuna, zərif əlavəsinin göstərinə hamısı pulsuzluğa görə bizi başlarına rədd. Nə düzgün diaqnoz qoyurlar, nə də ki düzgün bir müalicə yazırlar. Qalmış oba beləsin. Xahiş edirəm bizə köməkli olsun. Bir Azərbaycan vətəndaşı ol bizə. Biz yəni ki az qalıram ki mən deyim ki mən imtina edib burdan və şərait tərəfindən məhsul qoşulur. Çünki vətəndaş hüquqlarım pozulmur. Vətəndaş olaraq nə müraciətə baxırlar, nə baxmırlar da konkret baxmırlar. Görürlər ki, yoxsan, imkansızsan, yaxın durmurlar. Ancaq başlarına edirlər. Səbəb, uşağım da xəstədir, yoldaşım da xəstədir. Yəni, neçə illərdir ki, öz imkanımı müalicə elətdirməyə çalışmıram. Yəni, səhv diaqnozunu, səhv müalicəni. Heç dəqiq diaqnoz qoymur, axı gerinci mən gedmişəm Sabirabad rayon xəstəxanasına. Sabirabad rayon xəstəxanası deyib ki, mən sizin diaqnozunuzu araşdıra bilmirəm, bizim imkanımız xaricindədir. Göndərib Respublika Klinik xəstəxanasına. Respublika Klinik xəstəxanasında əvvəl elə bildilər ki, normal müştərilik gəlmişik. Başladılar ki, bu müayinəni eləyək, bu analizi eləyək. Baxdılar ki, pulumuz yoxdur, başladılar başdan eləməyə. Yəni, səhv diaqnoz qoydular, elə belə yəni gözdən pərdə açmaq üçün. Çünki göndərsinə gəlmişsən, nəsə olmalıdır, orada bağlansın. Eləncində müalicə yazılar ki, ötdü, heç bir xeyir, effekt olmadı. Sonra təzədən müraciət elədim, yenə də 20 gün yatızdırdılar, yenə də heç bir effekt olmadı. Uşağımın gözü xəstədir, gözündə xəstəliyi var, bunu tam aşkarlamırlar. Yəni, hamısı sənətdir, bax burada, hamısı baxırlar, yola veriblər, ancaq yola. Baxır ki, pulun yoxdur, Səhiyyə Nazirinə müraciət eləmişəm. Və yoldaşıma endometroz diaqnozu qoyub, ancaq elmi təhqiqat mama ginekoloji deyir ki, o endometroz deyil. Amma hansı ki 2014-dən həmin diaqnozu xəstəyə dərman yediziriblər. Endometrioz hara qoyub o diaqnozu? Respublika Klinik xəstəxanası. Endometrioz qoyub, amma ginekologiya institutu nə deyir? Deyir, tamamilə o xəstəlikdən burada əsər alan nəticə. Hansı xəstəliyi qoyub? O da müəyyən araşdırma apardı, göndərdi onkologiya ki, gözünü. Onkologiya da deyir, bizi diyor. Yəni bizə yes, sahib çıxan yoxdur. Fırlayırlar da belə futbol top kimi bu axır bir maddə. Yəni ki, mümkündür. Yəni elə pərdə arxası bunlar öz bildiklərini eləyir. Prezident aparatına Cənab İlham Əliyevin ünvanına dəfələrlə məktub yazmışam, müraciət. Mehriban xanım Əliyevanın ünvanına müraciət etmişəm ki, hamısına, yəni mən hamısı ilə şikayət ərizələri. Yəni heç birinə bir effektiv cavab verib yəni nəticə əldə eləyə bilmirəm. Sabirabad rayon hakimiyyəti deyir, pul yerə tökülməyib, yığan verəmsə. O icra başçı Mavinə Həsən Həsənov deyir, bir yerə pul tökülmür ki, yığan verəmsə, mən özüm səninlə betər günləyəm. Yəni, mən barmaq arası baxırlar, belə elə bir şey gəlirsən, həşər atışın mikrof kimi baxırlar. Yer çıx gedir burdan, bizdə köməyə zad yoxdur. Və deyirəm, mən kimə deyim dərdim, yaxşı, mən batıram axıb, mən ölürəm. Başçı özü mənim yanımda tapşırıq verir ki, olaraq bu vətəndaşı araşdırır. Elə Mavinə Həsən müəllimə ki, buna vətəndaşı gönlünün həyatın bazasını araşdırın. Deyir, xəstəyən var, araşdırın, görün nə problem varsa, yəni nə götürür nəzarətə həlləməyə çalışır. Amma orada deyir, elə orada da gedir, yəni o sonra heç nə gələb baxan var, nə maraqlanan var, heç elə bir şey o söz deyil. Səlahiyyət sahib vazifəsini icra eləmir axı, onlar ancaq öz dəbdəbəli həyat düşüncələri ilə gəzən adamlardır. Rayon özü sosial yardıma məşğulluğa pul ayırırlar, məşğulluğu da işləyənlər o yarı-yarıya bölür. Mən də ora qeydiyyatə düşmüşəm, 5 minə biznes plana qol çəkdirirlər, götürüb 2500 manat. Kim qol çəkdirir bu 5000 biznes plana sizə? Sabirabad rayon Sosial Müdafiə Mərkəzinin məşğulluğunun rəhbəri. Mənim adım ora qeydiyyatda var, mən yardım aldığıma görə hələ məni saxlayıblar, xəstələrim var. Mənə o məşğulluq, ancaq mənim yaxın bir adamlarım var da, yəni ki, istəsiniz, özünüz görə bilərsiniz, yəni onlara çəkdiriblər. Sizin bugün konkret tələbiniz yoldaşınıza və uşağınıza düzgün qoymayan diaqnoza görə. Düzgün diaqnoz qoysun, yəni ki, qaydada köməkli olursun. Mən imkansız ailəyəm, mən 133 manat sosial yardımdan başqa bizim heç bir gəlirimiz yoxdur. Yəni bununla özü təsəvvür edir, amma ilk zamanda dolanmaq, malizə eləyəsən, onunla yola verəsən, çürəyəsən, mümkün olası şeydir. Prezident administrasiyasından axırın səhər mən gəldim, dedi, gedərsiniz Mehriban xanım Əliyevanın qəbuluna. Onda. Bura gəlmişəm, o Süleyman İsmailovun qəbuluna ki, mən elə şikayət göndərirəm, niyə bu? Cavab da göndərmirlər. Məsələn, adətən bu şikayət eləyəndə göndərirlər haradan şikayət eləmişsən, oradan material toplanır, təzindən qayıdır, səhər cavab gəlir ki, səhər belə bir şey eləyiblər, ah, eləmirlər deyə o cavabı da mən göndərə bilmirlər. Yəni ki, mən heç bir, elə ki, mən göndərirəm məktubu gedir havaya gedir. Elə Əhmədovun qəbulu, o da özü qəbulləmir. Bir gün o qəbul günü də ayda bir qəbul keçir. Mən də deyirəm ki, mən özü tam tükənib çökmüşəm. Mən yəni evdə vəziyyətim çox acınacaqlı. Ya köməkli ləsusə eləyin, ya da bir kəlmə deyin ki, yer rədd ol, biz sizə kömək eləmirik. Durub rayondan gəlib şəhər hansısa xəstəxanaya gedmək ən azından bir 50-60 manat
çıxır da bu 2 nəfərə hələ. Çörək yeməsin, az gəlib az getsin, 50-60 manat çıxır. 10 dəfə məni yola vırıblar. O özə bəri, o özə bəri. Uşaqla yoldaşımla özümlə. Heç bir köməkliyindən də söz gedə bilmir. Sadəcə gizələb qoyurlar, süründürür. Son zamanlar Sabirabad rayonunda tüm standartlara cavab verən böyük bir mərkəzi xəstəxana tikilib. Bu heç sizin Bakıya gəlməyə ehtiyacınız yoxdur. Çünki Sabirabadda böyük bir diaqnostik mərkəz, mərkəzi xəstəxana tikilib və orada bütün aparatlarla da təyin olunub. Və siz ora müraciət eləyib hansı aparatdan keçmişsiniz? Yəni bütün şöbələr də var, bütün hər bir şey də var. Hər bir şeylə də təmin olunub. Ora müraciət eləmişsiniz? Müraciət eləmişəm dəfələrlə. Orada mənim sənədlərim də var, özümdə də var. Yəni orada bizi baxdılar, dedilər bizlik deyil. Həm də ki, o köhnə xəstəxanadan təzə keçəndə söz vermişlər ki, güya bura mütəxəssislər gələcək. Heç bir mütəxəssis gəlmir bura. Ancaq köhnə kadrlardır. Onlar da ki, yəni elə savadlı həkimlərdir. Heç buradan gedən avadanlıqların, təzə gətirən avadanlıqları işlədə bilmirlər. Orada elə bir şey, yəni boş yerə gəlib maaş alıb, ancaq cəhmət soyunmaqla məşğuldur. Ancaq. Yəni məsuliyyətli, savadlı, yəni bir həkim yoxdur ki, sənə araşdıra ki, sənin dərdin nədir? Belə şey yoxdur. Elə ancaq o qapıdan durandan, içəridən həkimdən tutmuşam. Mən hamısı pul bilirlər ki, görüm bundan nə qədər pul soya bilərəm. Bu hələ də sən məni araşdır gör mənim dərdim nədir? Mən niyə görə müraciət etmişəm sizə? Bu aşkarın ondan sonra hələ bu pulu istəyirəm. Bu beləsinə qalmışıq gecələ. Oradan göndəriş veriblər. Hardasa bir 7-8 dənə göndəriş veriblər. Respublika klinik xəstəxanasında. Bura gəlib burada da eyni qayda. Baxırlar ki, bu adamdan gəlir əldə eləyir. Deyib ki, xəstəyə gəlir mənbə üçün baxırlar. Yəni ki, bu xəstənin nəfər ilə ki, Musoya. Bu yoxdur, məndə yoxdur. Mən prezidentə müraciət edib gəlmişəm. Ən azından siz prezidentə hörmət edin, onun xanımına hörmət edin ki, bu məktub onun adına yazılıb. Onun müraciəti əsasında gəlib. Fərqi yoxdur. Deyir ki, bizim avadanlıqları çox heç deyir, bizə dərman verirlər ki, deyir, bizə yalandan kağız verirlər, bizə heç bir köməklik olunmur, nə müalicə cəhətdən, nə yardım cəhətdən, nə də ki, düzgün heç diaqnoz qoyub, müalicə tətbiq eləmirlər. Ancaq başlarına eləsin ki, bizdən uzaq olsun. Maddiyyat üzündən, imkansızlıq üzündən. Onlara sual verirəm ki, bura dövlət müəssisəsidir, dövlət müəssisəsini eşidirib mətbuatdan. Sizə lazım olan tibbi avadanlıqlar verir, ən müasir, dərman preparatları verir və siz nə bilirsiniz ki, qayıdır ki, nə olsun o deyirlər, bizə o şeyi vermirlər, biz çoxsun özümüz alırıq, ola bilir də pulsuz bizdə, yəni ki, müalicə yoxdur. Respublika klinik xəstəxanasındasa dedi, uşağın gözündə Zərfə Əlivadın dönüş gözünün üstündədir dedi, elmi təqiqat mamoginekoloji üstündədir dedi. Həmən sözləri onlar hər yerdə deyirlər ki, yəni bizə dövlət dərman preparatları vermir, hələ biz öz imkanımızla edirik, yəni bu xəstələrə bu dərmanlar, o acırda pul almaq məcburiyyətindir. Yəni vətəndaş hüququn mənə pozulub, özə vəhşicəsinə pozulub. Yəni ki, haqlarımız da əzil və ayaq altında. Yəni elə bir şey bir lazımsız əşkər kimi, nə bir məhəşərat kimi davranırlar. Bu, bilmirəm bu niyə belədir bu. Amma cənab prezidentimiz tapşırıq verir dəfələrlə ki, məmurlara, yerli icra hakimiyyət orqanları ki, vətəndaşın müraciətlərin, dinliyin, onların problemlərini həll etməsi lazım. Pərdə arxası onlar bildiyin edir. Çeyrə buna yanlış baxmırlar ki, bax, bu vətəndaşın dərdi nədir, səri nədir, mən nə eləmək olar, bu ilə maraqlanmırlar. Xahiş edirəm, mənə köməkli olsun. Çox xahiş edirəm.